İbn Useymin rahimehullah Buluğ el-Maram kitabının şərhində buyurur ki: "El-qalbu idən şəğala bil-batil ləm yəbqa lil-haqqi fihi məhəl." İnsanın qəlbi əgər batillə məşğul olacaqsa, o qəlbdə haqqa yer qalmayacaq. Subhanallah. "Kəmə ənnəhu idən şəğala bil-haqq ləm yəbqa fihi lil-batil məhəl." Necə ki, əgər qəlb haqqla məşğul olacaqsa, o qəlbdə batil üçün yer qalmayacaq. Vallahi bu haqqdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.